Mövsümlə əlaqədar olaraq havaların tədricən soyuması, iqlim şəraitinin dəyişməsi nəticəsində bir sıra mövsümi xəstəliklər qaçılmaz olur. Hava şəraitinin qeyri-stabil dəyişməsi nəticəsində həm uşaqlar, həm də böyüklər epidemiya şəklini almış müxtəlif infeksiya və viruslara yoluxmuş olurlar. Bu cür mövsümi xəstəliklərin artmasına səbəblərdən biri də şəxsi gigiyena qaydalarına əməl olunmamasıdır. Muxtar respublikada viruslara və infeksion xəstəliklərə qarşı ciddi mübarizə tədbirləri aparılır. Ümumi gigiyenik vəziyyət stabil vəziyyətdə qorunub saxlanılır. Bununla bərabər şəxsi gigiyena qaydalarına da əməl etməklə özümüzü bu cür mövsümi xəstəliklərdən qorumalıyıq. Bu xəstəlikdən qorunmaq üçün profilaktik tədbirlərə ciddi riayət eləməliyik. Belə ki, əllərin yuyulması, ondan sonra dezinfeksiyacı vasitələrdən tez-tez istifadə edilməsi, maskadan istifadə olunması, məsafə gözlənilməsi, açıq havada çox olması daha məqsədə uyğundur. Bununla yanaşı insanlar bu xəstəlikdən qorunmaq üçün birinci növbədə qış mövsümlə əlaqədar olaraq öz immunitetlərini qaldırmalıdırlar. Bu immunitetini qaldırmaq üçün insanlar qidalanmaqlarına daha çox diqqət eləməlidirlər. Birinci növbədə bizim düzgün qidalanmağımız öndə durur. Yəni qış mövsümlə əlaqədar olaraq, soyuqlar əlaqədar olaraq soyuq qidalardan bir qədər uzaq olmaq, soyuq içkilərdən bir qədər uzaq olmaq lazımdır. Çünki soyuq qida yuxarı tənəffüs yollarının katara deyilən xəstəliyin yaranması üçün şərait yaradır. Bununla yanaşı vitaminlərlə zəngin olan, daha çox C vitaminlə zəngin olan sitrus meyvələrdən daha çox istifadə olunmalı, tərəvəzlərdən istifadə olunmalı, meyvələr birinci növbədə durmalıdır. Çünki meyvələr vitaminlərlə zəngin olan qida vasitələrdir. Gündəlik həyatda gözlənilməyən gigiyenik qaydalar sonralar sağlamlığımız üçün ciddi fəsadlar törədə bilər. Gigiyenik qaydalara düzgün əməl olunarsa, orqanizmə təsir edən bioloji, fiziki, kimyəvi təsirlər azalır və beləliklə insan sağlamlığı qorunur. Mütəxəssislər bildirir ki, gündəlik yerinə yetirilən gigiyenik prosedurlar insan sağlamlığı üçün yüksək iş qabiliyyətini, aktivliyi təmin edir, orqanizmin normal inkişafına kömək edir. Qeyd edək ki, sağlam insan viruslara yoluxan insanla 1-2 metrdən az məsafədə ən azı 15 dəqiqə təmasda olduğu zaman xəstəliyə yoluxa bilər. Buna görə də xəstəlik əlaməti olan insanlarla ən azı 2 metr məsafə saxlamaq və tibbi maskalardan istifadə etmək vacibdir. Müsahibimiz bildirir ki, gündəlik həyatda şəxsi gigiyenaya riayət olunması ilə yanaşı iş yerində və yaxud evdə otaqların havası tez-tez dəyişdirilməli, dezinfeksiya aparılmalıdır. Həyat şəraitində insanlar fikir verməlidir. Yəni bu müddət ərzində əgər havanın şəraitinə əlaqədar olub baxmalı, birinci geyimlərinə diqqət eləməli, soyuqdan qorunmalı, hava cərəyanından qorunmaq və təmiz havada olmaq daha məqsədə uyğundur. Xəstə insanın yaşandığı binada, mənzildə havanın tez-tez dəyişdirilməsi bu xəstəliyin daha geniş yayılmasının qarşısını alır. Və bu məqsədlə hər hansı bir insan xəstələnibsə, yəni sadəcə qrip xəstəliyi ilə yoluxubsa, həmin şəxs mütləq ailə üzvlərinə izolyasiya edilməli, ayrı otaqda özünün qulluğu ilə məşğul olmalı və həmin qaldığı otaqda mütləq otağın havası mütəmadi tez-tez dəyişdirilməli və xəstə şəxs özünün şəxsi gigiyena qaydalarını ciddi əməl eləməli, dezinfeksiyacı vasitələrdən daha çox istifadə eləməli. Tövsiyə olunan bu qaydalara əməl etməklə bütün yoluxucu virus infeksiyalarından həm özümüzü, həm də ətrafımızdakıları qoruya bilərik. Mahmud Hüseynov, Xanım Rüstəmzadə, Rəşad Əkbərov, Xəbərlər.